Ayaqlarınız heç bir fiziki yüklənmə olmadan ağrıyır mı? O zaman diqqət. Bu problemin səbəblərini və bundan çıxış yollarını deyəcəyik. Aprelin 12-sində qonağımız Grant Hospitalın yüksək ixtisaslı ortoped travmatoloqu Sənan Aşırov olacaq. Uşaqlarda və böyüklərdə ayaq pəncə deformasiyalarından bəhs edəcəyik və bu deformasiyaların səbəblərini aydınlaşdıracağıq. Statistikaya görə dünyada hər 10 nəfərdən biri böyrək daşı probleminden əziyyət çəkir. Bütün bunlar barəsində peşəkar urolog androloq cərrah Seymur Mehdiyev danışacaq. Böyrək daşlarının müasir müalicəsi, texnoloji avadanlıqlar, onların cərrahiyyədə tətbiqi haqqında sizlərə izah etməyə çalışacağım. Hər zamanki kimi günorta saat 2-dən 4-ün yarısına qədər vaxt sizin sağlamlığınıza işləyəcək.